Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Mənim problemim budur ki, mən xəstə qadınam, əlil qadınam, 3-cü qrup 50-yəm, 3 az yaşlı oğlum var, sizdən kömək istəyirəm. Sosial yardım ala bilmirəm, 47 manat pensiya alıram, onunla dolana bilmirəm. Sizdən xahiş edirəm, mənə kömək edəsiniz. Üçdə yoldaşım var, ciyər xəstəsidir, iş qüvvəsi yoxdur, mənim iş qüvvəm yoxdur. Özüm skalyoz xəstəsiyəm, işləyə bilmirəm. Sizdən xahişim budur ki, mənə ki, imkanlı şəxslərdən kömək istəyirəm ki, bu 3 uşağımı saxlayım, xahiş elə mənə kömək edəsiniz. Az yaşlı uşaqlarıma görə çox çətinlik çəkirəm də, yoldaşım da ancaq yatır. Özüm pensiyada düzəltdirə bilmirəm, özüm də pensiya alıram, az alıram, 47 manat pul alıram. Onunla mən bilmirəm, dərman alım, ailəmi saxlayım, uşağı saxlayım, çatdıra bilmirəm, heç nə eləyə bilmirəm. Evdə heç nəyim yox, nə çörəyim yox, nə yeməyim yox, nə heç nəyim yoxdur. Uşaqlarım əziyyət çəkir, ağrı çəkir. Neftçala rayonu Bankı qəsəbəsində yaşayırıq. Adım Cəmilədir, Hüseynova Cəmilə, Şahin qızı. Kim mənə köməklə eləsə, mənim nömrəmə zəng vursun. 051-646-07-13 051-646-07-13 mənim nömrəmə zəng vursun. Sizdən artıq dərəcədə xahiş edirəm. 3 az yaşlı oğlum var. Oğlumun biri 5 yaşı var, birinin 8 yaşı var, birinin də 12 yaşı var. Nə geyindirə bilirəm, nə məktəbə gedə bilmirlər. Ayaqqabları cırıq, paltarları cırıq. İmkanım yoxdur. Xahiş edirəm sizdən.